Bugün ölkədə İlham Əliyev xalqı əli dəyənəkli vəhşi polis dəstəsinin gücünə saxlayır. Haqq və hüquqlarını tələb edən vicdanlı insanların başına dəyənəklə vurub, ciblərinə narkotik atıb şərləyib həbs edirlər. Hər gün yüzlərlə günahsız insanı polis bölmələrinə aparıb, onlara qarşı müxtəlif cür işgəncə verib və onlardan hədə-qorxu yolu ilə pul tələb edirlər. 5 manat pula görə və 5 günlük vəzifəyə görə öz vətəndaşlarını təhqir edib alçaldan və onlara işgəncə verən polisin özünə Azərbaycanlı deməyə heç bir mənəvi haqqı yoxdur. Bunlar polis deyil. Bunlar polis adı altında gizlənmiş, xalqa qarşı zülm edən, xalqın qanını içən bir dəstə quldur və cinayətkardılar. Bugün ölkədə polis deyəndə insanların zehninə hansısa bir qara qüvvə gəlir, hansısa bir şər qüvvə gəlir və hansısa iyrənc bir sima gəlir. Baxın əziz Azərbaycan xalqı, hər kəs ölkədə polis vəhşiliyinin, polis özbaşınalığının və polis əməkdaşlarının xalqa qarşı etdiyi cinayət və zülümlərin şahididir. Bugün ölkədə polisin iş peşəsi vicdanlı və əqidəli insanları narkotiklə şərləyib həbs etməkdir. Bugün ölkədə polisin iş peşəsi günahsız insanları tutub, onlardan hədə-qorxu yolu ilə pul tələb etməkdir. Bugün ölkədə polisin iş peşəsi əxlaqsız məkanlarda qadın alveri ilə məşğul olmaqdır. Bugün polisin iş peşəsi ölkəyə narkotik vasitələri gətirib, onun ticarəti ilə məşğul olmaqdır. Bir sözlə bugün polisin ölkədə iş peşəsi xalqa qarşı zülm etmək və xalqın qanını içməkdir. Əxlaqsız məkanlarda qadın alveri ilə məşğul olan polis görəsən hansı namusun, hansı qeyrətin sahibidir? Gənclərimizi narkotiklə zəhərləyib məhv edən polis görəsən hansı kişiliyin, hansı vicdanın sahibidir? Öz millətinin qazisini və şəhid ailəsini söyüb təhqir edən, onları alçaldan polis hansı əxlaqın sahibidir? Hansı tərbiyənin sahibidir? Polis olmaq o demək deyil ki, vəzifəndən sui-istifadə edib xalqa qarşı zülm edəsən. Polis olmaq o demək deyil ki, günahsız yerə